Salam hörmətli izləyicilər. Sizlərə yeni satışa çıxmış 2 otaqlı mənzili təqdim edirəm. Mənzil Xırdalanın mərkəzində yerləşir. Mənzilin sanitar qovşağıdır. Gördüyünüz kimi bütün aksesuarlar quraşdırılıb. Mənzil Xırdalanda Köhnə bazarın yanında yerləşir. Mənzilin mətbəxidir. Ümumi sahəsi 86 kvadrat metrdir. Mətbəxdən balkona çıxış var. Bina qazlı kupcalı binadır. Mənzilin qonaq otağıdır. Burada yerləşir mənzilin yataq otağı. Mənzil 16 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Bina yaşayışlı binadır. Ətraflı məlumat əldə etmək üçün aşağıdakı qeyd olunan nömrəyə də əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.